ADA Universitetində İtaliya-Azərbaycan Universiteti layihəsi çərçivəsində magistratur üzrə iki ixtisasın təqdimatı keçirilib. Qlobal İdarəçilik və Siyasət ixtisası İtaliyanın Luis Universiteti ilə, Qida Sistemi üzrə Management ixtisası isə Bologna Universiteti ilə əməkdaşlıq çərçivəsində təklif olunub. Təklif olunan ixtisasların məqsədi iqtisadiyyatın prioritet sahələri üzrə yüksək standartlı kadrlar hazırlamaqdır və Made in Azərbaycan keyfiyyət nişanının formalaşmasını təmin etməkdir. Tələbələr bu ixtisasın bir hissəsini Roma'da təşkil olunacaq yay məktəbində öyrənəcəklər. Onlar tanınmış İtaliyada şirkətlərinin sahibləri və rəhbər işçiləri ilə görüşmək imkanı əldə edəcəklər. Qəbul üçün namizədlər beynəlxalq səviyyədə ingilis dili imtahanını və dövlət imtahan mərkəzi tərəfindən keçirilən magistraturaya qəbul imtahanlarında iştirak etməklə bərabər müsahibədən də keçməlidirlər. Bizim vəzifəmiz odur ki, bizim Azərbaycanın iqtisadiyyatına yeni mütəxəssislər hazırlayaq, xüsusən Azərbaycana vacib olan sahələrdə. Proqram İtaliyanın 5 qabaqcıl universiteti və Azərbaycan Diplomatik Akademiyasını bir araya gətirir. Bu isə öz növbəsində müxtəlif sahələrə əhatə edən Azərbaycan iqtisadiyyatının beynəlxalq arenadakı rolunu möhkəmləndirəcək.